Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimov və Forumla Bir Şirkətlər qrupunun baş icraçı direktoru Cez Keri Bakıda keçirilən Forumla Bir yarışlarının daha 3 il müddətinə uzadılması barədə müqavilə imzalayıblar. Formula 1 Qran-Pri yarışlarının Bakıda keçirilməsi üçün müqavilənin müddəti 2020-ci ildə bitir. Bunu nəzərə alaraq biz yenidən 3 illik müqavilə bağladıq. Artıq 2020-2023-cü illərdə də Formula 1 Qran-Prisi Bakıda keçiriləcək deyə Azad Rəhimov bildirib. Bu il Bakıda artıq 4-cü dəfə keçiriləcək Formula 1 yarışlarını aprelin 26-sında start veriləcək. İqtisadçı Natiq Cəfərli deyib ki, hökumət Formula 1 Qran-Pri yarışlarının keçirilməsi ilə hansı problemlə qarşılaşdığını başa düşmür. Natiq Cəfərli əlavə edib ki, əvvəllər bu yarışların ölkənin tanınmasına xidmət etdiyini deyirdilər, amma indi məlum olub ki, Formula 1 Qran-Pri yarışları Azad Rəhimovun özünə lazımdır. Çünki yarışların keçirilməsinin ən çox xeyrini Nazir və Təşkilat Komitəsinin sədri olan oğlu götürür. Natiq Cəfərli bildirib ki, siyasi, iqtisadi və hətta mənəvi cəhətdən Formula 1 Qran-Pri yarışlarının daha 3 il keçirilməsi qərarından sonra Nazirin oğlu Təşkilat Komitəsindən istefa verməlidir. O qeyd edib ki, bu məsələdə maraq toqquşması var. Ona görə bu yöndə iddialara son qoymaq üçün nazir yaxud oğlu təşkilatçı kimi istefa verməlidir. Qarabağda saxlanılan azərbaycanlı girov azad olunub. 2017-ci il fevralın 1-də Ermənistan hərbiçiləri tərəfindən işğal edilmiş Dağlıq Qarabağ ərazisində saxlanılmış və separatçı rejimin qeyri-qanuni məhkəməsi tərəfindən azadlıqdan məhrum edilmiş Azərbaycan Respublikasının vətəndaşı 1995-ci il təvəllüdlü Hüseynzadə Elnur Elmanoğlu saxlandığı Şuşa şəhərindən fevralın 2-sində Ermənistan Respublikasına aparılıb. Erməni mətbuatı xəbər verir ki, bu barədə Dağlıq Qarabağdakı separatçı rejimin prokurorluğu məlumat yayıb. Faktı əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasından təsdiqləyiblər. Məlumatda bu barədə aidiyyəti beynəlxalq təşkilatlarda məlumat daxil olduğu vurğulanıb. Saxlandığı vaxtdan etibarən Elnur Hüseynzadənin azad edilməsi ilə bağlı aidiyyəti beynəlxalq təşkilatlar qarşısında məsələ qaldırılıb və hazırda bu istiqamətdə zəruri işlər aparılır. Qeyd edək ki, Elnur Hüseynzadə 2017-ci il fevralında Tərtərin Talış kəndi istiqamətində erməni hərbiçilərinin əlinə keçmişdi. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Mustafa Hacılının növbəti məhkəmə iclası keçirdi. Basta infoda gedən yazılardan həyəcanlanaraq polisə şikayət edən xanımlar sonunda məhkəməyə təşrif buyurublar. Ancaq onlar özlərinin dediyi kimi desək, məhkəməyə ifadə verməyə yox, davaya gəliblərmiş. Məhkəmədə maraqlı məqamlardan biri də olub ki, saytdakı yazılardan həyəcanlanan Arzu xanım Məmmədova nə saytın adını düz deyə bilib, nə də onu həyəcanlandıran məqalələrin başlığını. Təqsirləndirilən Mustafa Hacılı şahiddən soruşub ki, onda narahatlıq yaradan məqalə hansı rubrika altında çap? Şahidin cavabı isə Müsavat Partiyası deyə olub. O, prokurorluğa şikayət etməsi haqda da danışıb, deyib ki, axşam bulvarda gəzəndə yazıları oxuyub və əsəbləşib. Oradan birbaşa Bakı şəhər prokurorluğuna gedib. Stat. Getdim, deyim ki, yorulmuşam artıq belə şeylərdən. Qapıda oğlana dedim, o da müstəntiq Elçin müəllimlə görüşdürdü. Arzu xanım Məmmədova deyib ki, prokurorluqda bir dəfə də ifadə verib, elə şikayətə getdiyi gün məhkəmə prosesi fevralın 12-sində davam etdiriləcək. Fevralın 3-ü axşam saatlarında evindən Abşeron rayon polis şöbəsinə aparılan AXCP fəalı Elnur Cabbarovun anası Kanal 13-ə müsahibə verib. O deyib ki, Elnur həbs olunan günün səhəri polislər onun evinə zorla daxil olub, onu təhqir edib və Elnurun telefonunu tələb ediblər. Dünənləri bütün gün, mənim bazar günü oğlumu saat 5-ə işləmiş, polis bölməsindən gəldilər, apardılar. Qapını, uşağımı əl qol qabağına qatdılar, apardılar. Dedilər ki, ana, axşamı gətirib təhvil verəcəyik. İzahat alıb gətirib. Biz də gözlədik, gəlmədi. Oğlumdakı xəstədir, dərmanlar qəbul edir. Sonra axşam zəng elədilər ki, oğlunun atasına ki, oğlunun dərmanlarını gətirin polis dərəsinə. Biz də axşam yoldaşımla apardıq, dərmanlarını verdik. Hansı polis dərəsinə? Abşeron rayonunun polis idarəsinə. Orada dərmanlarını verdik, orada qoymadılar, uşağımı da görəm. Sonra çıxdım, gəldi, dedi, sabah gələrsiniz. Saat 9-dan sonra xala uşağınızla görüşərsiniz. Mən də saat 9-da Abşeron rayonunun polis bölməsinə getdim.
Orada gözlə məni içəri buraxmadılar. Bir saat 3-ə kimi dedilər, saldılar məni abidə kimi 3-dən sonra girərsiniz. Orada soyuğun qabağında neçə saatlarla hələ qaldım orada. 3-dən sonra məni axırı ki bir təhərlə məni içəri buraxdılar. Getdim, içəridən soruşdum. Oradan təkrar dedim ki, mənim uşağımı istəyirəm. Mənim uşağımı göstərin. Görün bunun nə işin, bu nədir ki, bunu neyinib ki, bu adam öldürüb, neyinib? Mənim uşağımı tutmuşsunuz. Bir şey verin. Mənə oradan qayıtdılar ki, sən yaxşı bilirsən, sənin oğlun nə işlərlə məşğuldur. Hə, ondan sonra mən oradan çıxmaq istəmirdim. Bir dənə məni çıxardı, mən anayam da, dözə bilmədim. Oğul oradan axırı Elnuru göstərdilər mənə, partuşkanı açdılar. Uşağım oradan mənə, dedim ana, mənə deyilən axşamdan yemək gətirsinlər. Mən də oradan döndüm, təzədən qayıtdım, yemək aldım, uşağıma verdim, geri döndüm, saat 5-ə işləmiş evə döndüm. Bu gündə yenə uşağımın yanına getmək istəyirdim, qapını böyün döydülər. Soruşdum kimdir, deyir Soskova-dır. İndi nəyə gəlmişsin, nə istəyirsiniz? Qayıtdı deyir ki, ecinə, gəlmişik, Elnuru aparmışıq, indi gəlmişik telefonla aparmağa. Deyirəm ki, bu adamı açdım, qapını təpirləyirlər. Açdım içəri girib, mən təhqir elədi. Ki, sənin hələ oğlunda hələ anası olar. Mənə sözlər dedi. Ondan sonra dedi, baxarsınız, gör oğlunuzun işini qaldırdırır, qaldırmıyım. İndi eləmək ki, bura polisləri tökdürüm. Darva açmasanız hasarların başından tökülecək. Burada nə gizlətmişsiniz, adam neynəmişsiniz buradakı şey, bizi qapını açmışsınız. Təhqir sözlər dedi, mənə istətdi, əsəbləşdi, çıxdı, getdi. Telefonunuzu? Oğlumun baza telefonunu götürdü. Hal-hazırda? Telefonun qırılmışdı. Hal-hazırda nə baş verir? Bölmədən nə deyə bilərsiniz? Məhkəməsi olubmu? Nəyə görə saxlayırlar? Bıraxmırlar, heç nə deyirlər. Heç nə deyirlər. Deyir ki, telefonunu ver, bu işlərə baxılacaq. Mən də ki, həmin günü telefonu sındırmışdım. Övladınızı nə adı ilə həbs ediblər? Nəyə görə həbs ediblər? O xalç şəhbəsinin şeyə görə, üzvü olmağa görə, mintiqə görə. Mintiqə görə mənim uşağımı hələ əzab verirlər. Nəsə, bununla nəsə dəfə qapıma gəldilər, bir dəfə gəldilər. Mənə qapını açmadım, sonra biri çıxdı hasarın başından. Obrisi dedi, mənə su ver, mənə Yezid adı verdi. Sən Yezidsən, bizə bir damla su vermişsən. Mənə gəlib burada ağbisə yaxışında mənə təhqir sözlər deyirlər. Qapıdan əl çəkmirlər. Bununla bağlı harasa müraciət eləmişsiniz? Xeyr. Ermənistan Xarici İşlər Nazirliyi Azərbaycanda fəaliyyət göstərən Turan İnformasiya Agentliyinin redaktorunu akkreditasiyadan keçirib. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Anna Naqdalyan açıqlama verib. Stat, onun tərəfindən Ermənistanda jurnalist fəaliyyəti göstərmək və akkreditasiyadan keçmək üçün müraciət olunub. O, jurnalistin sırf professional peşə fəaliyyəti ilə bağlı Ermənistanın gələcəyini açıqlayıb. Statın sonu. Turan İnformasiya Agentliyi bununla bağlı açıqlama yayıb. Açıqlamada bildirilir ki, 1-5 fevral tarixləri arasında Turan Agentliyinin redaktoru Şahin Hacıyev bir sıra reportajlar və müsahibələr hazırlamaq üçün Ermənistana ezam edilib. Həmin səfərin həyata keçirilməsi üçün Azərbaycan və Ermənistanın müvafiq orqanlarının razılığı alınıb. Belə ki, Ermənistan Xarici İşlər Nazirliyi Hacıyeva və onu müşahid edən Gürcüstanlı və Rusiyalı assistentlərə jurnalist akkreditasiyası vermişdi. Yerevana səfəri çərçivəsində Turanın redaktoru siyasi partiyaların nümayəndələri və ekspertləri ilə bir sıra görüşlər keçirib. Böyük Britaniya, Fransa, Almaniya, İspaniya və digər Avropa ölkələri rəsmi olaraq müxalifət lideri Juan Guaidonu Venezuelanın müvəqqəti prezidenti olaraq tanıdı. Avropa ölkələrinin qərarı prezident Nicolas Maduro'nun Avropa Birliyinin fevralın 3-də növbədən kənar seçki çağırmaq haqda son tələbinin rədd edilməsindən sonra açıqlanıb. Qərb ölkələri Maduro'nun fevralın 3-nə keçən gecəyə qədər Avropa Birliyinin azad və ədalətli prezident seçkisinə çağırışına cavab vermədiyi təqdirdə Guaidonun prezidentliyini tanıyacaqlarını söyləmişlər. Avropanın böyük dövlətləri Maduro'nun yeni seçkinin vaxtını təyin etməsi üçün 8 günlük müddət qoymuşdu.